qayıdıram söhbətimin əvvəlinə. Baxanı görəm bu gün ölkəmizdə səhiyyə sistemində çalışan həkimlər, tibbi personal nə qədər əmək haqqı alır? Milli Məclisin deputatları rəsmi qaydada 7000 manat maaş alır, amma onlara başqa adlar altında ildə 120 min manat maaş verilir. Bu fikirlərlə Kanal 13-ə müsahibəsində hüquqşünas namizəd Səfərov iddialar səsləndirib. Hüquqşünas bütün gün xəstələrə qulluq edən tibb bacılarının isə 200 manat maaş aldığını bildirib. Buradan belə nəticə çıxara bilərik ki, tibb və təhsil işçiləri dövlət üçün heç bir əhəmiyyət kəsb etməyən ixtisas sahibləridirlər deyə namizəd Səfərov əlavə edib. Milli Məclisin deputatları rəsmi qaydada deyilsələr 4-5 vəzifədəsindən asılı olaraq 7000 manat maaş alır. 7000 manat təsəvvür eləyin. Və mən dəqiq əminəm və onların da bəziləri ilə söhbətlərim olubdur və ayrı-ayrı şəxslərdən də bu görüşmüşəm. Mən bilən bu və ya başqa formada, yəni onlara yazılan əmək haqqı ilə onların hər ay aldığı əmək haqqı və yaxud da illik əmək haqqı 120 minə qədər gəlib çatır. Yəni baxmayaraq ki, onların rəsmi maaşları 4000, 5000, 7000-dir, ancaq əslində qalanda onlara başqa müxtəlif adlar altında ildə 100-120 min manat arası əmək haqqı verilir. Prokurorlara baxın, prokurorlara. Bugün Respublikada, ölkədə prokurorlar da orta əmək haqqısı 2000, 3000, hətta pensiyaya çıxanda məlum olur ki, onlar müxtəlif adlarla vaxtilə aldıqları əmək haqqının hesablayırlar və 3000, 4000, bəzən 5000-ə qədər manat pensiya alan prokurorlar var. Eyni ilə hakimlər, hakimlər arasında bugün o iş təcrübəsinə, ixtisasına verilən o rütbələrinə görə bugün onlar arasında 6000 manata qədər əmək haqqı alan hakimlər var. Polis işçiləri, bu adicə orta məktəbi qurtarmış, heç bir təhsili olmayan daxili işlər orqanlarında çevik polis alayına mı və yaxud da ki dövlət yol polisinə mi daxil olmuş adamlar var ki, onların maaşı bugünkü 800-1200 manat arasıdır. Hani gəlin, uzaq getməyim, dedim, prokurorlar, Daxili İşlər Nazirliyi, oradan hakimlər, oradan Milli Məclisin əməkdaşları. İndi görən həkimlərimiz nə qədər maaş alırlar. Mətləb müəllim bir misalı çəkdi, 20-30 ilin ixtisaslı həkimi bugün 200-220 manat əmək haqqı alır. O tip personal isə, yəni daha aşağı səviyyəli texnikumlar, orta ixtisas tibb məktəblərini qurtarmış bütün günü xəstəxanalarda, yəni xəstələrə qayğı göstərmə olan tibb bacıları 200 manat maaş alırlar. Baxın, 200 manat hara prokurorluğun, Daxili İşlər Nazirliyin orqanlarında işləyən əmək. Deməli, buradan bir nəticə çıxarmaq olar ki, bu dövlət üçün həkimlər heç bir əhmiyyət kəsb eləməyən ixtisas sahibləridirlər. Eyni ilə də təhsil sistemində. Baxın, ən aşağı əmək haqqı alan durum birinci, yəni təhsildə səhiyyədə işləyən personaldır. İkinci də təhsil sistemində fəaliyyət göstərən müəllimlərdir. Demək, bu hakimiyyət üçün təhsilin və səhiyyənin heç bir əhmiyyəti yoxdur. Bunun üçün əsas əhmiyyət kəsb eləyən prokuror orqanlarıdır. Daxili İşlər Naziri orqanlarıdır, məhkəmələrdir. Deməli, bunlar öz sistemlərinin qorumaq üçün əsas qüvvənin əmək haqqısını artırırlar, onlara güvənirlər. Təhsil sistemi, səhiyyə sistemi isə bunlar üçün ümumiyyətlə maraq kəsb etməyən, əhəmiyyət kəsb etməyən bir sahəyə çevrilibdir. Ona görə də bugün bizdə səhiyyə sistemi belə bir acınacaqlı vəziyyətdədir.